Yolumuz bu dəfə Bərdə rayonundadır. Bakıdan düz 336 kilometr məsafədə yerləşir. Amma Bərdənin bir kəndi var ki, ən ucqar kəndlərdən biridir Bərdəyə görə. Bərdənin özü ilə, şəhərlə buranın arasında 25 kilometr məsafə var. Olduğumuz kəndin adı Əmirli kəndidir. Bura İmirli də deyirlər, bilmirəm adının açıqlaması nədir. Bu kənd yeni kənd hesab olunur, 1951-ci ildə salınıb və Göyçə mahalından gələn insanlar, sonra Dərələyəz mahalından gələn insanlar məhz bu kənddə məskunlaşıblar. Bura gəlməyimizin əsas səbəbi əlbəttə ki, yaşlı müsahiblərimiz var. Bizim İslam babamızın 88 yaşı var, onun həyat yoldaşının isə 85 yaşı var. 67 ildir evlidirlər, bir yerdə yaşayırlar. Maşallah olsun, bunu mütləq şəkildə qeyd eləməliyəm. Müsahibimin evidir, yaxınlaşacaq yanına. Bugün onların qonağı olacaq. Görəsən, bizə ötənlərindən, keçənlərindən nələr danışacaqlar. Gəlin, yaxınlaşaq. Hava dediyim kimi çox istidir. Buranın özünün fərqli bir təbiəti var. Ağaclar tam olaraq yarpaqlayıb, tutun üzərində meyvəni görə bilirik, alça ağacının üzərində bir balaca irləşmiş alçanı görə bilirik. İndi isə görmək istəyirik biz İslam babamızı. Ay evyəsi! Ay salam mələyküm! Xoş gəlirsən! Necəsiz? Nə var, nə yox? Sağa sağlığı! Salamatçılıqdır? Allaha şükür, yaxşıyıq. Günün gün orta çağı neyinirsiniz, həyat iş görürsünüz? Hə, işləməsəm olmur da, gərək işləyəm. İşləsən, işləyəndə adam sağlam olur, yaxşı olur. Kim işlədir siz belə? Məni elə özüm içimdən gəlir işləmək. İçinizdən gəlir, hə? Nə gəlir? İş görürsünüz burada? Ağaçları, gülləri yaralamamısınız? Yox, yaralamamışam. Elə görsən nə gül becərmişəm. Bunlar mənim sahəmdə olur. Hamısını... Deyirəm, qəşəng isti var, amma hələ güllər çiçək açmayır. Açacaq, hə, hamısı da açacaq. Babamızın bayaq söylədiyim kimi 88 yaşı var, amma həqiqətən Həzər maşallah o yaşı vermək olmur, hə. Özünü yaxşı saxlayıb, yaxşı baxıb. İş məni saxlayır, iş. Bizi görəndə o lapatqan əlizə almışsınız, yoxsa ümumiyyət ki işləyirsiniz? Yox, iş, həmməşə işləyirəm. Lab evdən nə soruşur, məni danlayırlar ki, az işlə, az hərəkət. Deyirəm, yox, bu sağlamlıqdır. Belə babadan hər evdə lazımdır. Həqiqətən. Biz yavaş-yavaş baxçaya doğru yaxınlaşaq. Orada mən görürəm sizin əkin, biçin sahəniz var. Nə əkib becərsiniz belə? Xiyar əkirik, kələm əkirik, nə bilim, istot, pomidor. Deyirəm, ay baba, pis vaxtı gəlmişəm, ey. Doldurub torbama aparmaq lazım idi, amma yetişməyib heç biri. Sağlıq olsun, gələrsiniz Allah qoysa. Hə, bir də gələrsiniz. İndi biz lapatka ilə bir yerdə gedəcəyik, yoxsa onu harası qoyacaqsınız? Qoyacaq, elə bura çəkildim. Qoyacaqsınız. Bu da deyəsən tut ağacıdır, hə? Hə, tut ağacıdır. Başı qurumuşdur. Kəsmişsiniz. Bunu kəsdik göyləsir. Bu, siz yaşlı olarsınız, yoxsa tut ağacı? Yox, mən yaşlıyam. Mən əskərlikdə olandan bunu rəhmətlik anam salıbdır. Allah rəhmət eləsin. Allah ölənlərizə rəhmət eləsin. Baxanda bu ağacı ananızı xatırlayırsınız, eləmi? Günlər, iki gündən bir, bax, bunu suluyuram ki, qoy, yuxarılar moçarlasın, yaxşı olsun. Gəlin baxçaya doğru gedək. Sizin orada mən görürəm ki, istixanalarınız var. Bəli, var. Meyvə ağaçlarınız amma azdır, niyə? Meyvə ağaçları bişər, burada əmələ gəlmir, qurtduyur, xarab olur, quruyur. Nədən, havadan mı, havadandı. Yoxsa su çox mu? Yox, havadandır, sudan deyil, havadandır. Ümumiyyətcə, Bərdənin nəyi çatmır? Bax, bu Əmirli kəndində nə çatmır? Əmirli kəndində məktəb çatışmır, əsas tələbələr bu saati çox çox gəyib görəsən, mətəl qalarsan. İndiki zamanada dörd tərəfimizdə yaxşı məktəblər tikilib, ancaq bizim kənddə yox. Sizin kənddə yoxdur, bəs hara gedirlər uşaqlar təhsil almaq üçün? Var, elə belə, baxasan elə belə tikiblər də, məktəb deyil, elə bir ki, belə bir köylə şeydir. Demək, bu kənd 51-ci ildə salınıb. Siz bura gələndə neçə yaşınız vardı? 15 yaşım vardı. Dərələyəz mahalından gəlmişik. Bəli, Dərələyəz mahalından gəlmişik. Dərələzinin Göyçənin arası bir 5-6 kilometr olur. Bir dağdır, o yüzü Göyçədir, bu yüzü Dərələzdir. Demək, bu kəndi quranlardan, yaradanlardan biri də sizsiniz. Biri də mən olmuşam, bəli. Burada bu kənd hamısı meşəli idi. Qazonlu meşə deyirdilər, saqqız ağacı zad belə.
Buralarda qabanzad da vardı biz gələndə. Meşəli idi. Ha, meşəli idi. Daha tikmişdik qəşək. Bir iki il o yerin altında qaldıq. Elə bil ki, daxal, daxal deyirlər. Orada qaldıq. Ondan sonra da hökumət bizə ev tikdi. Sonra yığışdıq içində. Ay baba, yaman cavan qalmışsan, maşallah. Nədir bunun sirri? Bunun sirri odur ki, bəyək dedim da, elə işləyirəm, hərəkət eləyirəm. Yox, belə baxanda işləyən adama oxşamırsınız, ha? İşləyən adam biraz qocalar. Süd qatıq yeyirəm, əsas süd qatıq yeyirəm. Mallara baxırsınız, ha, mal da baxıram, ha. Elə ha gedirəm mala, mən danıyla gedirsən, yıxılarsan. Deyirəm, mən niyə yıxılıram? Hələ ki, şükür yox. Kimi əllərin içində saxlayır, sağ ol, sağ olsunlar, yaxşı baxırlar mənə. Neçə övladınız var? Mənim 6 evladım var. Biri qızdı, 5 oğlan. Niyə belə fikirləşib dediniz? Yox, elə həylədir. 22 nəvəm var, 26 nəticəm var. Ay, maşallah. Hazırlaşıram kötücüyə, bir neçə aydan sonra kötücüyəm də olacaq. Ha. Allah xeyirli qismət edəsin, kötücəniz də olsun. Bunların hamısından danışacaq. Bizi evdə sizin həyat yoldaşınız gözləyir. Gözəl Göyçək xanım. Adı nədir? Mən də darıxıram, İloniyana tez gedəm. Adı Durnadır. Yaxşı, Durna. Nə maraqladı var? Kim qoyub onu adı? Onu o vaxtı atası, anası qoyub, nə bilim. Onlar Göyçədəndir. Demək, yaz fəsli gəldi. Durnalar gələn kimi Durnanı tutub gətirdiniz evə. Gəldi, düşdü, təsadüfən elə əlim atıb tutdum. Gedək bağçaya doğru. Gedək. Durna nənəmizə görəcəyik. Bayaq söylədiyim kimi, Durna nənənin 85 yaşı var. 67 ildir bərabərsiz. Bəli. Bir də ora getməzdən əvvəl, sizin burada görürəm təndiriniz də var. Var, hə. Təndirə yaxınlaşaq. Hə. Durna nənə yapır çörəyi, yoxsa gəlin? Yox, gəlin yapır. Durna nənən çox yapıb da yoğurulub. Bunun içərisində siz təndir... Çörək, hə, çörək. Təndiri çörək yapmışsınız. Orada... Hay can, deyin gəlsin. O çörəkdir, o çörək buradaydı. Mağazadan nəsə almışsınız? Yox, biz mağazada şağırırıq. Ərzaqdır. Yox, heç tat, heç tat. Meyvədir. Hamısı özümüzdəndir. Hamısı? Hamısı özümüz, öz məhsulumuz. Ona görə bu yaşa çatmışsınız da maşallah. Gələk, mən də gəlim. Mən də uzun ömürlü olmaq istəyirəm. Hə, olmaq istəyirəm. Mən də sirrin sağa deyirəm da. Hə, mənim həyatım yoxdur axı, belə böyük həyatım yoxdur. Kələm əkə bilmirəm, xiyar əkə bilmirəm, təndirim yoxdur. Nə qarmalıyam onda? Onda da elə o torpağa görə iş tapmalısan, orada opşim hərəkət eləməlisən. Hə? Allah təkcə ömür versin. Belə yaşlı insanları görəndə, onları danışanda, inan, insan özünü mənlə o qədər rahat hiss eləyir, o qədər gözəl hiss eləyir. Və biz gəlib çatdıq burada sizin deyəsən bu sahədə əkdiyiniz kələmdir, hə? Kələmdir, xiyardır. Siz bunu ev üçün edirsiniz, yoxsa yox, özün kələmi satmaq üçün edirik. Amma bu xiyardır, istotdur, pomidordur, özümüz üçün. Özünüz üçün. Bəli. Alça ağacına bax, yiyə bilərəm alçadan. Gəlin yaxınlaşaq alçaya. Van, siz yemeyəndə kim yiyəcək? Şəhərdə, şəhərdə, yəni bizim gəldiyimiz o şəhərdə hələ alçanın üzərində çiçək var. Amma burada operatorımız daha yaxından göstərsin. Alçaya bax, alçanın böyüklüyünə bax. Tamaşaçılardan dönə-dönə üzr istəyirəm. Bilirəm ki, baxan ağzı sulanacaq. Amma mən bunun dadına baxmaq istəyirəm. Bəlkə sizə də bir dənə verim. Yox, mən istəmirəm. Qocalar o dəqiqə deyir, dişim kəsmir. Sən ye. Yaxşı, mən yeyim sizin yerinizdən. Özəm, o içinin lət hissəsinə yemək istəyirəm. Peyvənd alçadır özü də. Ha, peyvətdir. Peyvətdir. Böyüdür, böyüklüyünə bax. Yəkəliyirsən. Raqifə göstərək, operatorumuza. Alçanın böyüklüyünə bax. Haradasa bir 10-15 günə. Ha, 10-15 günə duzla ye gələm. Duzla ye. Duzu götür, gəl, otur bu ağacın dibində. Amma balacadır. Balacadır. Çox balacadır. Var da, orada da var. Bir az gətirib. Bildik, çox gətirmişdi. Ha, bir az gətirib. Amma bu illəri hava yaxşıdır məncə. Ha, yaxşıdır. Gedək istixanlara baxaq. Demək, istixanlardan nə əkmisiniz? Xiyar. Xiyardır, bax, bir gördüklərin xiyardır. O, orada da istotdur. Nə bilim, bax, arxada olan. Xiyardır, hə. Baba, yaxınlaşaq istixanaya. Mən baxmaq istəyirəm. Bax. Burada görsənir. Hə, bax. Xiyar çiçək açıb. Çiçək açıb, üstə də balacaları var. Balacaları var? Hə, balacaları. İndi burada bir şey yoxdur, o ayınlarda var, tək-tək çıxılır. Onda bu, balaca, o balaca. Uzanan
Yox, ondan deyil, yox. Ağacı sancılar. Yox, yox, ondan deyil. Ha, belə gedək yavaş-yavaş. Kələmlərlə də tanış olaq. Babanın əkib becərdiyi. Bax, bu kələmlərə kim qulluq edir? Bu bağ-bağçaya, bağ-barata kim qulluq edir? Kim baxır? Mən də elə belə yüngül var şey edirəm. Amma oğlum baxır bunun əsas. Hə. Oğlum baxır. Zədir, bunu mən görəmlərəm belə şey. O gəlir, suluyur. Alaqlayırlar. Gəlinimdir, oğlumdur. Bunlar nə vaxt tam hazır olacaq bu kələm yetişəcək? Bu bir aya. Bir aya. Bir aya çıxarsın, satışa. Çıxacaq, ha, satışa. Neçəyə satırsınız onun bir topasını? Yoxsa kilo ilə satırsınız? Yox, onu maşınlar gəlir, bir qazellər. Gəlir, gəlir, hə. Biz oktavoy veririk, gedir. Ümumiyyəcə, bu kənddə hamı eyni işə baxır. Kələmdir, kələmdir, hə, yoxsa? Yox, elə hamı, hamı da baxır. Adam var heç. Yeməyinə də əhmir, elə bil ki, Bakıda yaşayır. Hə, hazırın hazırsınız. Hə, həylələri var, hə, həylələri var. Həylələri var. Ya, haqdər, şəhərdə yaşayacaq, onun əhmiyyəsi ki, şəhərdə yaşadı. Hə, düzdür, düzdür. Amma böyük sahədir. Burada yetərincə... Yəkdə, o deyək, o yekələr bizim qozdur, oradakı bizim məhləli hamısı. O setka var, sonda. Hə, sağ ol, oradakı mən. Oradan sonra qonşunun payıdır. Hə, oradan qaydan qonşudur. Amma torpağı mümbütdür. Hə, yaxşı torpağı var. Yaxşı torpağı var ki, əhdinizi becərə bilirsiniz. Bir də o kübrə istifadə edirsiniz, o mağazadan alınma kübrə, yoxsa elə malın tövlədən götürürsünüz? Yox, indi qabaqlar erir, indi tövlədən şeyri çıxır, aparıq sahəyə yayırıq. Buradakı polunu vermişik. Nəsə, qatqı qatmırsınız bunların dibinə ki, tez böyüsün, tez yetişsin, tez satın. Olur, o sifdə işti zəif olanda verirsən. Amma indən belə yox, ehtiyac deyilir. Bundan başqa bağınız var haradasa? Yox, bundan başqa torpağımız var, pay torpağı. Hə, o tərəfdədir. Kəndli torpağı da, ha. Taxıl əkməyə. Hə, taxıl, orada da kələm əkmişik. Nar, nar bağı var orada. Ya, bir sözlə boş yer qoymamış, sən yerə kələm əkəcək etmiş. Əkirik, hə, kələmdir, nə bilim. Arpa əkmişik, yonca əkmişik mallarımız üçün. Nə gözəl. Hə. Bunlar da gilaslı, Kırım gilaslardır belə. Amma zəhmətkeş ailəsiz. Hə, işləməsən olmur, əgər işləyəsən. Övladları hamısını yerbəyir elədinizmi sağlığınızda hamısını, ki, məsələn, hamısını. Evi olsun, eşi olsun? Hamısını yerbəyirdir. Evsiz olanı, olmayanı yoxdur, hamısı evlidir. Ən balaca oğlunuzla yaşayırsınız bir yerdə, hə, yoxsa? Hə, bax, bu deyil, bax, bu ildiki oğlum var, Nizam. O, hə. O mənə yanda qalır. Necədir, yola gedirsiniz? Hə, hə, gedirik, yox. İndi adam var, yola getmir. Gərək bir tərəfini güzəşdə gedəsən. Məsələn, hansı tərəfini güzəşdə getmək lazımdır? Görsən, birdən gəlin pis ailədən gəlir, düşür. Baba, bax, ürəkli danış. Gəlin də o evdədir. Bilirəm. Oğlunuz da evdədir. Heç biri bizi eşitmir. Bir həftə sonra bizi efirdə görəcəklər. Hə. O ürəkli danışın, elə istəyirsiniz danışın, narahat ol. Məndən heç yerə söz çıxmaz. Yox, danış. Yox, mən elə sözün düzün deyirəm. Olur da elə bir bizim ailədə yox. Başqa ailələrdə olur da görsən birdən gündə savaşırlar. İnarsan mən ona nifrət edirəm. Deyirəm nə var evinizdə qoy içəridə qalsın. Ev nə üçündür? Sir saxlamaq üçündür. Amma biz yox. Ümumiyyətcə, yaşlı insan, ağ saqqal, ağ birçək insan özünü hörməti necə qazanmalıdır? Ki, məsələn, gənc nəsilmi deyim, bax, deyirsiniz, nə qədər nəvəm var, nəticəm var, gəlinlər var, oğul var, uşaqlar var. İndi nəsil külfət böyüdür də, maşallah. Böyükdür, böyükdür. Bax, yaşlı insan özünə hörməti necə qazanmalıdır? Nə etməlidir ki, ətrafda o hörməti qazana bilsin? O hörməti yaxşı olursan, pis yol göstərmirsən, deyirsən, bunu belə, bunu belə eləyirlər. Görsən ki, eləsi var da, elə bizdən götürmürəm. Eləsi var, deyək ki, yox, mənlik deyil, get, gördür o işi. O pərdə götürülür də, pərdə götürülür. Amma mən, bizim ailədə elə şey yoxdur. Bizim elə, Allaha qurban olum. Allah, mən həmməşə Allahımdan razıyam. 15 yaşımdan, 5 yaşımdan atam gedim müharibəyə 41-ci ildə. Onda mənim 5 yaşım vardı. Dağdaydıq. Babuska gəldi, elə oradan bir bacı, bir qardaş idik. Oradan apardılar əskəriyə, getdi, heç gəlmədi də. Anam bizi saxladı, anam da İndi dursaydı, anam da 10 ildir ölübdü. Neçə yaş olurdu? Anamın 92 yaşında rəhmətə getdi. 92 yaşında. Hə,
Onda belə baxanda da, yəni uzun ömürlü nəslisiniz. İstər qadın tərəf olsun, istər kişi tərəf. Düzdür. Bizi belə dədə tərəfində uzun ömürlüdür. Amma indi ondan da asıl dəlik, mən əmilərimin uşağının çoxsu cavan-cavan hamısı qırılıb. Deyirəm, necə gözəl bir istəyib. 65-66 yaşın ola, özün baba olasan və deyirsən ki, gedirəm atamı, anamı görməyə. Necə gözəl hissi. Allah hər kəsə qismət edəsin. Amin, amin. Ailələri, evləri, amin. Ocaqları ağsaqqalsız, ağbirçəksiz eləməsin. Həqiqətən amin. Çünki onların yeri xüsusilə seçilir. Bir də var ki, indi bəzi yaşlı insanlar var ki, onlarla dolanmaq da çətin olur. Çətin, yaşlandıqca xarakterləri qəlizləşir. İnsanlarla dövrünə görə münasibət qurmur. Bəzən görürsən ki, özünü haradasa evdə, ailədə iyrəndirir. Ona görə bayaqları mən o sualı sizə verdim ki, neynəmək lazımdır ki, o hörmət qazanasan? O sort da var, adam var ki, sortu xarabdır bir övrəsi. Onun törəməsi hamısı pis xəsiyyətdə olurlar. Davakir olurlar, paxıl olurlar. Gərək qəlbin təmiz ola. Ürəyin təmiz, ürəyin təmiz ola, ha. Təmiz ola bu. Ürəyin təmizliyi də bax belə insanın üzünə yansıyır. Niyə? İnsan var ki, görsəm qocaldıqca ürəyi təmizdir, o şey olur. Vurub bürüzə verir, çıxır çölə. Elə bil ki, bu daxili vurur, üzə çıxır da gözəlləşir. Gəzə-gəzə danışaq. Aha, insan da var ki, yavaş-yavaş gedək. Basa bilərik də buradan. Ha, gedək. Söhbətimizi eləyək. Ha, görsən, elə adam da var ki, görsən, yaşlandıqca adam sifətindən çıxır. Baba, hara gedirsən? Elə gedirik də. Yaxşı. Onda sən batırsan da, şun dedik. Görək, iki daşın arasında məni də düşünün. Hə, söhbətimizi eləyək. Nar ağaçları da var. Bunlar nar ağaçlarıdır, hə, nardır. Bax, İslam baba, deyirsiniz ki, bəliniz şirin. 6 övladınız var. Bax, bu 6 övladdan hər halda, ürəyinizə yaxın olan biri var da. Ha, var. Lap yaxın olan, belə ürəyinizin içində olan, amma onların o altısının bir yerdə olanda, yığılanda, onlara düz fərq qoymursunuz, seçmirsiniz ki, arada inciklik yaranmasın. Amma istər-istəməz o qəlbinin bir köşəsində deyirsiniz ki, məsələn, bunun yeri ayrıdır da, bu mənim ürəyimin bir parçasıdır. Hamısı ürəyinizin bir parçasıdır. Hamısı. Bax, evdən xeyli aralıdayıq, oradan baxırlar bizə, bizi eşitmirlər. İndi deyin görüm, hansını daha çox istəyirsiniz bu 6 övladdan? İndi mənim 5 dənə oğlum var, bir də bir qızım var. Hamısı birdən həmməşə gəlirlər, yığışırlar. Ağsaqqalın, Ağbirçəyin yanına da hər gəlirlər ki, bizi yoxlayırlar. Onların hamısı da bilir ki, hamısı da deyir ki, Zabili çox istəyən, Zabilin balları çox istəyən. Allah and olsun, mən düzün deyirəm, ha. İndi Zabilin ayrı yeri var, ek. Zabil. Bax, neyiniyib ki, onun yeri ayrıdır. Zabil həmməşə atıya, anıya, onu Allah tala valideyn üçün yaradıqdır. İntihası o vaxtı getdi, düşdü o yana, uzaq düşdü. Da bunun oldu da sonra da bunu istəmədim. Dedi, ma dedi ki, məni aydın qoydun orada belə. Dedim, balam, burada olsaydı, bəlkə də sənin uşaqların oxumamışdı. Hə. Sən qazancın dedim odur. Demək, Zabil müəllim getdi, təhsil aldı, oxudu. Ay, sağ ol. Oxuduğu yerdə qaldı. Qaldı. Şəkidə yaşayır. Şəkidə yaşadı. Hə. Deyirsiniz ki, orada yaşamağı yaxşıdır ki, övladlarına təhsil verdi. Burada olsaydı, mən bilirəm ki, onun uşaqları o təhsili almayacaqdı. Burada harada, orada Şəkidə gəlir getdi. Məktəb zad vardı, oxudu, elədi. Bir də mütləq qeyd edelim ki, bu baba, bu yaraşıqlı baba Habil Nuran təxəllüsü götürübdür özünə. Ha, ha, ha. Habil Nuran yoxsa Nurlan? Nuran. Nuran. Habil Nuran var, bizim gözəl müğənnimiz, dəyərli sənətçi və çox gözəl səsi olan sənətçimizin babasıdır. Bəli, mən onun babasıyam. Sağ olsun. Həm məşədə halımı xəbər alır, telefonla zəng eləyir. Baba, mən sizi çox saxlamaq istəyirəm. Gedirik biz evə. Gedək. Söhbətimizi evdə davam eləyirik. Gedək. Yaxşı. Gedək. Deyirəm, indi bayaq dediniz ki,
bəs o övladım Zabili daha çox istəyirəm də. İndi bunu övladlarınız hamısı izləyəndə inciklik olmayacaq? Yo, inciklik. Onlar özləri də deyir ki, Zabili çox istəyir. İndi deyirəm ki, qoy bilsinlər. O qədər dediniz, axırda bax bu da sübut. Öz dilimdən eşitdiniz, eləmi? Yaxşı. Yol alaq, yavaş-yavaş gedək. Durna nənə bizi gözləyir evdə. Hə, gözləyir, gedək daha. Allah sizi Durna nənəsiz eləməsin. Amin. Allah sizi də canınızı sağ eləsin. Sağ olun, var olun. Elə hamımızın da canı 67 sağ ildir bir yerdə yaşayırlar. Bir yerdə yaşayırlar. Ər arvad, aranızda söz-söhbət yoxdur, inciklik Allah yoxdur. Allah anın olsun, sana anın yoxdur. Hələ ona bir çirtma vurmamışam. Nə ağzımdan bir söz çıxmayıb. Bunu heç kəs inanmaz heç. Deyirəm, bəlkə... Ged özündən soruş, gedəndən soruş. Deyilə, indiyə kimi səni bu incidir, vırıb, nə təri belə elə. Deyilə, de görülən deyil. Deyirəm, büyündən sonra olar ki, arvada çıxmaz ad vurasınız yo, da indi. Yox, yox, indən belə... Bütdən da indi haqqısa səhv olub. Yox, onun nə günah var qocalıb. Qocanın da biraz ağlı gedir, o yaşdaşan da biraz ağlı gedir. Da. Ama deyirsiniz, münasibətlər yaxşıdır. Yaxşıdır. Bir də heç bir qadın, bax, indiki dönəmdə heç bir demeyim, yəni çox sayda qadın bunu etməz. Deməli, 16 yaşında, indi biz onu təbliğ eləmirik ki, o yaşda gətirmək lazımdır, ailə qurmaq lazımdır, gəlin olaraq ocağa gətirmək lazımdır, biz bunu təbliğ etmirik. İndi o dönəmlərdə, 14-lərdə, 15-lərdə, 16-larda ailə qururdular. Yəni, o qədər onun üstündə düşmürdülər, vacib bilmirdilər. Amma indi də düzdür, bəzi ucqar kəndlərdə biz eşidirik, həqiqətən dəhşətə gəlirik ki, yəni bu dövrdə, 21-ci əsrdə 15-16 yaşında qızı ərə verirlər. Nə qədər bunun üzərində biz mübarizə aparsaq da insan olaraq, televiziya olaraq, media olaraq, amma əfsuslar olsun ki, mübarizəmiz bəzən yəni fayda vermir. Deməli, Durna nənə ilə ailə qurduz. Ailə quranda Durna nənənin 16 yaşı var idi. Hə. Bir də Durna nənəni gətirir evə İslam baba. İki dənə övladı olur, birinin yaşı yarım olur, biri də neçəsə günlük olur. Biri olmuşdu, o biri də öz bətrində idi. Mən aparlar doğulmamışdı. Doğulmamışdı. Zabil doğulmamışdı. Mən aparlar əskəriyə, özdə yaxın idi. Burada elə bir ki, ayda azad da gəlirdim. Yaxın da, komandir icazə verirdi. Yaxın yəni Gürcüstanda eləmişsiniz əskərliyi. Gürcüstanda, Marnavulda eləmişdim, Marnavulda. Gəlirdim, gedirdim. Ondan sonra da iki il əskərlik çəkdim, üçüncü ildə bıraxdılar, rayon komand bıraxdı. O vaxtda iki uşaqları aparmırdılar. O, heç olmasa evə gələndə uşaq ata deyib qaçdırsınız. Qaçdı. Baba, yavaş-yavaş gedək. Gedək, hə. Durna nənəmizin yanına. Gedək. Və söhbətimizi əlbəttə ki, evdə davam etdirəcəyik. Belə gedək, da. Belə gedək, yaxşı. Elə deyirsiniz, elə gedək. Siz haradansınız, mən oradan gedəcəm. Çəkilişlərimiz davam eləyir. Biz Bərdə rayonunun Əmirli kəndindəyik. Bu kəndə İmirli də deyirlər, Əmirli də deyirlər. Bunun birazdan açıqlamasını evdə nənədən, babadan soruşacağım. Müsahibimin 88 yaşı var İslam babamızın və onun həyat yoldaşının 85 yaşı var. Və onlar özləri bizə müraciət elədi, bizi evlərində qonaq görmək istədi. Sağ olsunlar, biz onların dəvətini qəbul etdik və düz yol aldıq, gəldik. Kilometrlərlə yol qət elədik və gəldik Bərdənin Əmirli kəndinə. Söhbətimizi evdə davam etdirəcəyik. Bura qədər hələlik.